Silahlı Qüvvələr Günü münasibətilə Qəbələdə Vətən Müharibəsi qaziləri ilə görüş keçirilib. Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqının təşkilatçılığı ilə keçirilən görüşə Qəbələ rayonundan olan Vətən Müharibəsi qaziləri ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin Həmkarlar İttifaqları Konfederasiyasının Qəbələ rayon icra hakimiyyətinin rəsmiləri, eləcə də zabit və əskərlər qatılıb. Çıxış edənlər vurğulayıblar ki, Prezident İlham Əliyevin ordu quruculuğu sahəsində apardığı misilsiz işlər sayəsində işğal altında olan torpaqlarımız Azərbaycanın peşəkar hərbiçilərinin və gənc vətənpərvər övladlarının şücayəti və fədakarlığı ilə 44 gün ərzində işğaldan azad olundu. Tədbirin sonunda Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqı adından Qəbələ rayonundan olan 44 nəfər vətən müharibəsi iştirakçısı və qazisinə qiymətli hədiyələr təqdim edilib. Biz Fövqəladə Hallar Nazirliyinin Həmkarlar İttifaqı olaraq da müxtəlif tədbirlərimizdə ön sıralarda qaziləri, şəhid analarını, şəhid övladlarını tədbirlərimizdə iştirakını təmin edirik. Elə bu qəhrəman oğullarla həmçinin yaşasın Azərbaycan xalqı, yaşasın möhtərəm cənab prezidentimiz, yaşasın Azərbaycanın gələcək nəsilləri və bugündən sonra da Azərbaycan Respublikasının ərazi bütövlüyünü heç bir artıq qüvvələr müdaxilə edə bilməz. Çünki biz öz siyasətimizi və öz tükənməz gücümüzü bütün dünyaya bəyan eləmişik. Şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı. Allah bizi heç vaxtı düşmən qarşısında başa aşağı eləməsin. Əmşə belə dik olalım. Dədə-baba torpaqlarımızı geri qaytardıq və anlaşıq bir şəkildə bu bayramı qeyd edirik.